Salam dəyərli izləyicilər, hamınızı xoş gördük. Bugün sizinlə hər kəsin əli çata bilən 3 bəsit ucuz ərzaqdan həm çox dadlı, əsl dondurma dadını ala biləcəyiniz, həm də cana faydalı, xeyirli, bol, bərəkətli, sərfəli və asan dondurma resepti bölüşürük. Bu dondurmanı hazırlamaq üçün bizə süd, yumurta, şəkər tozu və dadlandırmaq üçün 2 bağlama şəkərli vanil lazım olacaq. Gördüyünüz kimi, şəkər tozunu çıxmaq şərti ilə süd və yumurta orqanizmimiz üçün çox faydalı ərzaqlardır. Süd kalsi mənbəyi, yumurta protein mənbəyi. Südü yağlı özlü kənd südü götürün, yumurtanı da kənd yumurtası. Narahat olmayın, yumurtanın 1 qram da qoxusu gəlmir. Əvvəlcə 6 ədəd yumurtanın ağını sarısından ayırırıq. Onu da qeyd edeyim ki, bu reseplə 10 porsiya dondurma alınır. Yəni burada 10 nəfərin payı var. Hələlik yumurta ağlarını bir kənara qoyuruq. Yumurta sarılarının üzərinə isə götürdüyümüz ümumi 250 qram şəkər tozundan bir xörək qaşığı əlavə edib qatırıq. Daha sonra bura götürdüyümüz 1 litr südü də əlavə edib qatıb ocağın üzərinə qoyuruq. Nisbətən az ateşdə əlimizi saxlamadan qarışdıraraq müəyyən qatılıq alana qədər bişiririk. O qədər qatılaşmalıdır ki, qarışımın izi qaşıqda qalmalıdır. Amma qaynamamalıdır. Buna diqqət edin. Ona görə də qarışımı az ateşdə bişiririk. Bir də onu qeyd edeyim ki, əgər sizin südünüzə şübhəniz varsa, süd təzə deyilsə, bir neçə gün qalmış süddüsə, ola bilər yayda süd tez xarab olur, qalmır. O zaman südünüzün içərisinə bir balaca çimdik soda atın ki, onu çürməkdən qoruyasınız. Bir də bu qarışımı durmadan qarışdıraraq bişirməlisiniz ki, çünki içərisində yumurta var. Yumurta bişəndə də çürüntü effekti kimi olur. Amma bu çürümə deyil, səhv salmayın. Bu yumurtanın bişməsidir. İçərisində xırda dübrümlər əmələ gəlir. Deməli, içərisində yumurtanın sarısı bişib. Artıq hazırdır. Mən də sizə qatılığını da göstərəcəyəm. Amma qarışım qaynamamalıdır. Bunu dönə-dönə qeyd eləmək istəyirəm. Qaynamamalıdır, amma qaşığı qarşımın içərisinə salıb çıxaranda qarşımın izi qaşıqda qalmalıdır. Fikir verirsinizsə, qaşıqda izi qalır. Baxın, bu dərəcəyə qədər qatlaşmalıdır. Ocağı söndürürük. Biraz da qarışdırıq ki, çünki ilk istiliyi, qaynarlığı var. Yumurta bişə bilər içərisində. Daha sonra ocaqdan götürürük və tökürük bir başqa geniş qabın içərisinə. Bura 1-2 bağlama şəkərli vanil də əlavə edirik ətirləndirmək üçün dadına görə. Siz burada 3 məqama diqqət etsəniz, gözəl nəticə əldə edəcəksiniz. Bir ehtiyatlı olun ki, süd çürüməsin. Hər ehtimala qarşı içərisinə bir çimdik soda ata bilərsiniz. Narahat olmayın, sodanın dadı və qoxusu gəlməyəcək. Bir qarışımı durmadan qataraq, qatlaşana qədər bişirməlisiniz və diqqət eləməlisiniz ki, qarışım qaynamasın. Qaynamadan ocaqdan götürməlisiniz. Fikir verirsinizsə, qarışımın izi qabın kənarlarında da qalıb, spatulanı da qarışımın içərisinə salıb çıxarırıq, spatulada da izi axmadan qalır. Deməli, lazım olan qatılıq budur. Yumurta sarılı qarışımı bir kənara qoyuruq soyusun. Daha sonra yumurta ağlarının üzərinə bir çimdik duz və qalan şəkər tozunu əlavə edib qatırıq. Bir qazanda su götürürük, qoyuruq qaynasın. Su qaynara düşdükdə yumurta ağları olan qabı qazanın üzərinə yerləşdiririk. Elə yerləşdiririk ki, qabın dibi qazanda olan suya toxunmasın. Sadəcə buxarla yumurta ağlarını 6-7 dəqiqə durmadan qarışdıraraq isidirik. Belə etdikdə yumurtada olan bütün mikroblar ölür. Artıq hazırdır. Ocaqdan götürürük qabı. Fikir verirsinizsə, qazanda olan su belə bərk qaynayır. Yumurtada olan bütün mikroblar ölür.
Yumurta ağını ocağın üzərindən götürən kimi kənarda mikserlə bərkiyib ağarıb bezə halına gələnə qədər çalırıq. Yumurta ağlarını o dərəcəyə qədər çalırıq ki, öz formasını axmadan, yayılmadan olduğu kimi saxlasın. Çevirəndə qabı bezi axmamalıdır, olduğu kimi qalmalıdır. Və hazırladığımız bu bezini qaşıq-qaşıq bir neçə dəfəyə yumurta sarılı qarışımın üzərinə əlavə edib qarışana dək çırpıcı ilə qatırıq. Nəticədə gördüyünüz kimi bu qatılıqda ipək kimi hamar qarışım alınmalıdır. Hazırladığımız dondurma qarışımını saxlama qablarına töküb donması üçün bir gecə soyuducunun dondurucu bölməsində gözlədirik. Gördüyünüz kimi çox asanlıqla qısa bir müddətdə hamının əli çatan ucuz bəsit ərzaqlardan bu qədər bol, bərəkətli və ləzzətli dondurma hazırladıq. İnanın ki, bunun dadı o tək qaymaqla hazırlanan dondurmanın dadından mənə görə qat-qat ləzzətlidir. Əsl dondurma dadı budur. Yəni ki, çox ləzzətli olur. Hazırlayanlar dadını bilirlər, qoxmayın. Yumurta əksinə faydalıdır, ziyanı yoxdur. Heç bir yumurtanın da qoxusu gəlmir. Əgər yaxşı təzə yumurta götürsəniz, yumurtanın 1 qram da qoxusu gəlmir. Dondurmamız dondu, hazırdır. Bir 5-10 dəqiqə elə masanın üzərində gözlədirik ki, birazcık donu açılsın. Yəni, çox yox, biraz. Daha sonra servis edirik. Yanında şokolad dərəndəliyi boymuşuq. Çiyələk də üzərinə səpirik, çiyələk də qoyuruq, daha ləzzətli olur. Amma çəkilişə görə şokolad səpmədim, çiyələk qoymadım. Gözümə sadə daha gözəl göründü. İstədim ki, sadə şəkildə çəkim şəklini. Ona görə də bəzəmədim. Kim necə istəyirsə elə də bəziyə bilər, hazırlaya bilər. Amma mən deyərdim ki, bu dondurma qaymaqla olan dondurmadan qat-qat ləzzətlidir. Həm də qaymaq, yaxşı qaymaq, keyfiyyətli qaymaq bahadır satışda. O tortlar üçün olan süni bitki mənşəri qaymaqlarda da süd dadından əsər əlamət yoxdur. Əgər ləzzətli və ucuz başa gələn dondurma hazırlamaq istəyirsinizsə, bu ən idealıdır. Kanalımızda ən qədər müxtəlif dondurma, hər zövqə uyğun dondurma resepləri var. Meyvəli dondurmalar xoşlayanlar üçün sadəcə bananla, limonla olan dondurmalarımız da var. Tək qaymaqla olan dondurma, plan bir dondurması, hamısı ən qədər resep var kanalımızda. İzləyib hazırlaya bilərsiniz bu yay uşaqlarınız üçün, özünüz üçün, ailəniz üçün.